Hər gün hava haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da sentyabrın 28-də gözlənilən hava şəraiti açıqlanıb. Sentyabrın 28-də Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində bəzi yerlərdə yağış yağacağı gözlənir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-18 dərəcə, gündüz 20-22 dərəcə. Bakıda gecə 15-17 dərəcə, gündüz 20-22 dərəcə istiləcək. Atmosfer təzyiqi 761 mm civa sütunundan 764 mm civa sütununa yüksələcək. Nişbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşəy şığı yağar bir yağış yağacağı gözlənilir. Əsasən şimal və şərq rayonlarında intensiv olacağı ehtimalı var. Səhər dağlarda duman olacaq, şəhərləyəcək. Havanın temperaturu gecə 10-15 dərəcə, gündüz 20-25 dərəcə. Dağlarda gecə 4-8 dərəcə, gündüz 8-13 dərəcə istilı olacaq. 6 sentyabr ayının 28-nə olan hava haqqında məlumatla tanış oldunuz. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.